Gələn ildən tətbiqinə başlanılacaq icbari tibbi sığorta ilə bağlı hazırlıqlar davam etdirilir. Bunun üçün hökumətin tətbiq edəcəyi ödənişlər də bəllidir. Görəsən, hazırda könüllü tibbi sığorta qiymətləri ilə gələn il tətbiq ediləcək icbari tibbi sığorta qiymətləri arasında nə qədər fərq olacaq? Xəzər Xəbər məsələni araşdırıb və könüllü tibbi sığorta paketlərinin qiymətləri ilə maraqlanıb. Gələn ildən etibarən Azərbaycanda icbari tibbi sığortanın tətbiqinə başlanacaq. Bu xidmətin həyata keçirilməsindən ötürü icbari tibbi sığorta haqqını ödəməkdən azad olmuş şəxslər üçün dövlət büdcəsindən bu şəxslərin hesabına illik 120 manat ödəniləcək. Ancaq işləyən şəxslərin isə əmək haqqısının 2% və əlavə olaraq iş yerləri də icbari tibbi sığorta üçün 2% ödəniş həyata keçirəcəklər. Bu isə o deməkdir ki, əgər kimsə 500 manat maaş alırsa, həmin şəxsin icbari tibbi sığortası üçün illik 240 manatlıq vəsait tutulacaq. Bu məqamda könüllü tibbi sığorta məsələsi gündəmə gəlir. Ekspert İlkin İbrahimov bildirir ki, könüllü tibbi sığorta üçün hazırda sığorta şirkətlərinin təklif etdiyi paketlər orta aylıq əmək haqqısı 400-500 manat olan vətəndaşlar üçün icbari tibbi sığorta ilə təxmini eyni rəqəm təşkil edir. 200 manatdan yuxarıdır könüllü tibbi sığortada xidmətlər paketi. Bu xidmətlər paketində yəni adi qayda üzrə olan xidmətlər, həyati vacib olan əməliyyatlar 10.000 manata kimi demək məbləğ aid olur. 200 manat biraz yuxarı hissəsi. Bu bir neçə sığorta şirkətlərinin tətbiq etdiyi məbləğlərdir. Araşdırma nəticəsində bəlli oldu ki, 160-200 manata xidmət paketləri mövcuddur. Ancaq daha yüksək xidmət paketləri 500 manatdan yuxarı qiymətlərlə təklif olunur. Ekspertin sözlərinə görə illik 400 manatdan yuxarı olan könüllü tibbi sığorta paketlərində isə daha böyük məbləğlər və daha çətin bahalı tibbi xidmətlər əhatə olunur. 500-600 məsələn 50.000 manata kimi olur. Bu da 50.000 manatda yəni kifayət qədər geniş məbləğdir və bununla bağlı da geniş xidmətlər paketindən istifadə etmək mümkündür. Yəni burada buraya aiddir ki, daha ağır əməliyyatlar, cərrahiyyə əməliyyatları aiddir. Bununla bağlı paketə sadə paketlərə əlavə olunmamış paketlər əlavə olunur ki, bu da həmin məbləği genişləndirir. Ölkə üzrə bu il yanvar-sentyabr ayları ərzində könüllü tibbi sığortaya görə 73.000 manat vəsait yığılıb.